Gələn il Azərbaycanda pensiyaların orta hesabla 11% artırılması mümkün olacaq. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev parlamentdə Azərbaycan Respublikasının 2024-cü il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsində deyib. O bildirib ki, növbəti ildən yaşa görə pensiyanın orta məbləği 50 manat artırılaraq 516 manata 50-yə görə pensiyanın orta aylıq məbləği cari ilin sonuna gözlənilən 367 manatdan 43 manata artırılaraq 410 manata, ailə başçısını itirməyə görə pensiyanın orta aylıq məbləğinin isə 454 manata yüksəlməsi proqnozlaşdırılır.